Angelina. Angelina və itkin düşən not kağızı. Mən balerina Angelina'yam. Bəzən bir şeyi asanlıqla tapırsan, bəzənsə çox çətin olur. Lap gözünün qabağında olsa belə. Angelina da sənin üçün rəqs eləməyə əla musiqi bəstələmişəm. Çox xoşunuza gələcək. Musiqidə zərb səsləri çoxdur. Lap fil səsləri də çıxır. Fil səsləri? Zarafat eləyirdim. Dedim görüm qulaq asırsan yoxsa yox. Bağışla Marco. Mausling Dedektiv Agentliyi elə maraqlı kitabdır ki, çox maraqlıdır. Heç gözümü çəkə bilmirəm. Hə, fikir vermişəm. Dedektiv Siçan cinayəti açmaq üçün ən xırda detalları da araşdırır. Axırda diş fırçasını uğurlayan Siçanı tapacaq. Yaxşı, amma biz tələsməsək, Angelina iki siçanın axtarışlarına başlayacaq. Görərsən. Bağışla. Salam Marco. Salam Vicky. Ah yox. Əvvəl elə biliblər ki, polkovnik biz quyruğun işidir. Sən demə, o Mrs. Həvədişgildə olub. Deməli, hələ də bəlli deyil ki, diş fırçasını hansı siçan uğurlayıb. Nə diş fırçası? Fikir vermə, səhərdən belədir. Kitabdakı bir hadisədəndir. Bu əsər dedektiv Siçan haqqındadır. Kəş mən də dedektiv olaydım. Vicky, Marco! Salam, Polly. Salam, Mrs. Mausling. Bugün yuxarıda məşqiniz var? Hə, ana. Hə, Mrs. Mausling, anam tapşırdı ki, bunu sizə verim. Şokoladlı pendir kökəsinin reseptidir. Marco, zəhmət olmasa onu portağalların yanına qoy. Əllərim sabunludur. Ana, kağızım qutardı. Biraz kağız verərsən? Bir dəqiqə, Polly. Deməli, ananın əlləri sabunludur. Bax, bu o deməkdir ki, anan nəsə yuyur. Aha. Mətbəxdəki stolun üstünə baxandasa, güman eləmək olar ki, Polly şəkil çəkir. Bildim. Olar mən də bir ehtimal irəli sürüm? Hə, buyur. Bu mətbəxdən çıxmağımıza əsasən demək olar ki, indi məşqə başlayacağıq. Çox dərin fikirləşirsən. Əhsən. Musiqi iki hissədən ibarətdir. Bir hissəsi sənlidir, yəni həzindir, Vicky. Oynaq hissəsi isə sənə aiddir, Angelina. Özümü lap quş kimi hiss elədim. Bax, simləri bu cür dıngıldatmağa pizzicato deyirlər. Əla yüləla. Dınq, dınq, dınq. Sevirəm belə rəqsləri. Bəs sən məşq eləmirsən, Vicky? Vicky? Mənə həzin musiqi düşübsə, gərək sürümə, sivişmə hərəkətləri ilə rəqs eləyim. Sanki axtarış aparıram. Yenə? Əlbəttə, mən bu cür oynamalıyam. Həlim, həzin. Mənim musiqim hansıydı, Marco? Deyəsən çox çətindir. Bir skripka üçün bu qədər not çox deyil. Çox çətin deyil. Bu kitab oxumaq kimidir. Sadəcə yazdakı hərflərin yerinə notlar qeyd olunub. Və salam. Başa düşdüm. Not kağızı göstərir ki, hansı notu çalmaq, hansınınsa nə qədər uzatmaq lazımdır. Bax, belə olur. Qulaq as. Əladır, Vicky. Bu musiqiyə tam uyğun gəlir. İndi isə sənə aid olan hissəsi gəlir, Angelina. Marco, mən rəqsə tam hazıram. Çala bilərsən? Yox, notu itirmişəm. Yəni notsuz çala bilməzsən? Onu gərək nə qədər çalasan ki, notsuz birbaşa çala biləsən. Başa düşürsən? Yaxşı, bəs indi nə edəcəyik? Narahat olmayın, mən taparam. Necə? Bütün dedektiv bacarığımdan istifadə eləyib
Mən itən notu tapacağam. İlk növbədə biz onun əlamətlərini bilməliyik. Yaxşı, üstündə millər, bir də notlar olan səhifədən ibarət idi. Not kağızı göstərir ki, hansı notu çalmaq, hansını nə Nə qədər qədər uzatmaq uzatmaq lazımdır. Başqa nə bilirsiniz? Lap başında yazılmışdı ki, Angelina ilə Vicky üçün rəqs musiqisi. Çox gözəl. Demək, artıq bilirik nə axtarırıq. Odur ki, ilk növbədə Markonun gəldiyi yolu izləməliyik. Yaxşı, burada nə edəcəyik? Markonun bugün getdiyi marşrutla hərəkət eləməliyik ki, notu tapa bilək. Əgər sən dedektivsənsə, bunu tapmaq üçün çox üsul bilməlisən. Hə, bilirəm də. Sirrin üstünü lazımdır açmaq. İzi tapmaq üçün işə başlayaq. İzi axtarmaq deyil ki asan. Gərək çalışıb sirri açasan. Sirrin üstünü tez zamanda lazım olacaq açmaq. İzlər sənə sirli olan hər şeyi açacaq. Hər yerdə çoxdur iz, yığ ipuçlarını. Tez ol tap onları, öyrən doğruları, tapılsın itən mahnı. Sirrin üstünü lazımdır açmaq. İzlər buradadır, gəlin axtaraq. Toplayaq bütün ipuçları, tapılsın itən mahnı. Marko, əminsən ki, onu evdə qoyub gəlməmisən? 100%. Evdən çıxıb hara getmisən? Mrs. Dimble'ın dükanına getdim. Hə, qələm yunan almağa. Aha, elə isə ardımca. Güya mallara baxmağa gəlmişik. Baxın, Mimi müəllimə. Mən Wesley ilə gedəcəm. Baxın, bunu tapmışam. Necə fikirdir? Salam Vicky. Məncə o tapdığınız Markonundur. İş bağlandı. Hə? Bu bəzəkli lent Markonundur? Yox, bu deyil Vicky. Özdə lap dəqiq. Bağışlayın, biz itmiş not kağızını axtarırıq. Təsadüfən görməmisiniz ki? Təəssüf ki, yox Vicky. Gör necə rüsvay olduq. Heç demə. Özünü üzmə Vicky. Əminəm ki, Lap Mausland detektiv agentliyində də bəzən yanlış mülahizələr olur. Haqlısan Angelina. Yaxşı detektiv heç vaxt təslim olmaz. Mən də olmayacağam. Hə Marko, sonra hara getmisən? Mən Angelina ilə getdim. Aha! Aha, Aha! Deməli itmiş notun ipucu evdə olmalıdır. Yox, heç nəyə əl vurma. Yaxşı detektiv cinayət səhnəsində qarışıqlıq yaratmaz. bağışla Vicky. Marko, içəri girəndə skripkanın çantasını hara qoydun? Mətbəxdəki stolun üstünə. Bu adi əl izidir Vicky. Yəni belə vacib detaldır. Marko not kağızını stolun üstünə qoyanda Polly anasından kağız istəyirdi. Şəkil çəkmək üçün. Afərin sənə Vicky. Polly şəkil çəkib qutarandan sonra rəsmləri neyniyir? Deyəsən yox Vicky. Yəqin ki başa düşdün ki sənin notun elə budur Marko. İş bağlandı. Anam Polly'yə istifadə eləmək üçün başqa kağız verib. Ay yox.
Sən ruhdan düşməməlisən. Bu hər bir detektivin başına gələn işdir. Nə pis oldu. Mən heç vaxt yaxşı detektiv ola bilməyəcəm. Not kağızını tapa bilməsək, heç nə çala bilməyəcəm. Əla musiqi parçası idi. Viki, ipucu tapılmayanda detektivlər nə edirlər? Bir də baxırlar. Axı hara baxacağıq? Təbii ki, Polinin şəkillərinə. Heç bilmirəm bu nədir. Onda gedək Polidən soruşaq. Poli, bu nə şəklidir? Anam da neysə bir kənara qoyur. Hara? Göy kitabın arasına. Sən onu niyə çəkmisən? Mən gördüyümü çəkmişəm. Göy kitab nədir ki? Anamın reseptlər kitabı. Göy rəngdədir. Mən içəri girib anana bir resept verdim. Yox, elə olmayıb. İtən not kağızın bu deyil ki, Marko. Budur. Əla. Mən Angelina'nın anasına resept əvəzinə bunu vermişəm. Baxın. Viki axır ki işi bağladı. Marko'nun itən not kağızı da tapıldı. Mən o həzin rəqsi bir də məşq eləyim. İndi o bilir nə çalmaq lazımdır. Mənsə öz oynaq rəqsimi. Bax belə. Dınq, dınq, dınq. Layihənin bədii və musiqi rəhbəri Vahid Mustafayev. Rolları səsləndirdilər: Ofeliya Novruz qızı, Elnarə Nağdəliyeva, Rəhim Rəhimov. Mahnını ifa etdilər: Leyla İbrahimova, Elnarə Tağızadə, Yaqub Mürsalov. Uşaq xorunun rəhbəri Zülfiyə İbrahimova. Şeir və mahnılar Vahid Naxış. Səs operatoru Günel Nəsirova. Səs rejissorları Yaşar Baxış, Uğur Səfərov. Montaj Əziz Unoyev. Mətnlərin tərcüməsi Anar Mahmudov. Redaktor Aytən İskəndərova. Film 2014-cü ildə Aynes televiziyasının sifarişi ilə Bakı Film Kinostudiyasında hazırlanıb.